Bu dəfə yenidən qurma işlərinə Sabirabadın Əlilənbəli, Ağasən və Çöləğanmətli kəndlərində başlanılıb. Bu üç yaşayış məntəqəsinin elektrik şəbəkəsi 1970-ci illərdən istismardaydı. Köhnəlmiş dayaqlar, elektrik xətləri, transformatorlar abonentlərin elektrik enerjisi ilə təminatında ciddi problemlər yaradırdı. Həmin dövrdən bugünə qədər kənd ərazisində təmir bərpa işləri aparılsa da yenidən qurma işləri görülməmişdir. Kənd ərazisində xüsusilə yağışlı havalarda, küləkli havalarda xətlərdə tez-tez açılmalar baş verirdi. İşlərə başlanıldıqdan qısa müddət sonra təkcə Əlilənbəli kəndində 210 evi qidalandıran müxtəlif gücdə 5 ədəd kompleks transformator məntəqəsi quraşdırılıb. 22 kilometrə yaxın 0.4 kilovoltluq elektrik xətti yenilənib. Sabirabad rayonunun digər kəndlərində də yenidən qurma işləri görülür. 7 ədəd yeni müasir tipli kompleks transformator məntəqəsi quraşdırılmış. 4 ədədinin hal-hazırda bu növrəsi qoyulmuş və yenidən qurma işləri davam edir. 3 kənd ərazisində 1600 ədəd 0.4 kilovoltluq dayaq basdırılıb, 36.500 metr 0.4 kilovoltluq kabel xətti çəkilmişdir. Abonentlərin sayğacları da yenilənir. Layihənin icrası qısa müddətdə yekunlaşacaq. Bundan sonra sakinlər həm məişətdə, həm də təsərrüfatlarında keyfiyyətli elektrik enerjisindən fasiləsiz və dayanıqlı şəkildə istifadə edə biləcəklər. Dövlət başçımıza, prezidentimizə böyük təşəkkür edirik. Bütün sakinlər adından, bütün ziyalılar adından əminik ki, bundan sonra bizim Sabirabad rayonunun Ələnbəyli kəndi işıqdan heç bir problem yaşamayacaq. Biz bu yenidən qurma ilə əlaqədar bizə köməklik çoxdur. Biz tam razıyıq, Allah köməyiniz olsun. Bizdə çox gərginlik çox az idi. Yəni televizora baxa bilmirdik, xəbərlərə baxa bilmirdik. Köhnəlmiş 70-ci illərində olan o taxta dirəklər bugün yenilənir dəmir dirəklərlə. Xətlər dəyişilir, kabellər çəkilir. Bugün bizim təsərrüfatımızda, məişətimizdə, həyatımızdə, tikinti ilə heç bir əlaqəmiz, çətinliyimiz olmayacaq. Hörmətli prezidentimizə böyük təşəkkürlə minnətdarlığımızı bildiririk. Sabirabad rayonunun Əlilənbəli, Ağasən və Çöləğanmətli kəndlərində aparılan yenidən qurma işləri ümumilikdə 369 abonentin elektrik enerjisi təchizatını yaxşılaşdıracaq. Eyni zamanda enerji itkisinin qarşısı alınacaq. Bu həm də ölkə iqtisadiyyatına dəyən zərərin azalması deməkdir.